İndi əməkdaşımız Xaliq Qurbanlı Daşkəsəndən bizimlə birbaşa bağlantıdadır. Hər vaxtınız xeyir Xaliq. Təbii fəlakətin fəsadlarını aradan qaldırılması istiqamətində hansı işlər görülür? Salam Könül, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Daşkəsən rayonundan salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi, ötən gün saat 19 radələrindən etibarən Daşkəsən rayonu ərazisində qasırğa ilə müşahidə olan güclü leysan yağışları nəticəsində rayonun infrastrukturuna, eləcə də bir neçə yaşayış məntəqəsinə ciddi fəsadlar törətmişdi. Belə ki, sel suları rayonun Çanaqçı, Alaxançalı, Suqovşan və Almalı kəndlərində körpüləri dağıtmış və nəticədə həmin kəndlərin rayon mərkəzi ilə demək olar ki, əlaqəsi tam şəkildə kəsilmişdi. Kənd daxili və kənd arası yollarda sel sularının yuması nəticəsində bir sıra fəsadlar törədilmişdi. Hazırda həmən kəndlərə elektrik enerjisinin verilməsində fasilələr yaranıb. Sel suları 4 nəqliyyat vasitəsini də yuaraq aparmışdı. Eləcə də vətəndaşlarımıza məxsus olan əkin sahələrini və yaylaqda olan malqaraya da ciddi şəkildə ziyan vurduğu ehtimal olunur və hal-hazırda rayon Fövqəladə Hallar Komissiyası həmən ərazilər üzrə baş vermiş təbii fəlakətin aradan qaldırılması istiqamətində işlərini davam etdirir və vətəndaşlarımıza dəymiş ziyanın belə deyək, hesablanması prosesi aparılır və irəliyən xəbər buraxılışlarımızda biz aidiyyəti üzrə həmən ərazilərdə hazırladığımız reportajları sizlərə təqdim edəcəyik. Təşəkkür edirəm. Buyurun, sözü yenidən sizlərdə. Sağ olun, Xaliq. Təşəkkür edirik ətraflı məlumata görə.